Görex ha. Olurken siz dostlar dikkatiniz bizde olsun. Bizden ayrılmayın. Errex grubunun çok maraqlı Rex nömrələri hələ qabaqdadır, qarşıdadır. Bak burada yerleşen dostlarımız var ha. Bunların belə sakit oturmağına baxmayın. Bilirsin mi güzel Rex'ler oynayacaklar? Aa, gelsin bura dostlarım. Gelin bura, gelin, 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 gelin. Ay nece güzel. Siz de gelin, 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 gelin. Gör nece güzel dostlarım. Gel sen de gel. Ha, sana hususi davet. Buyurun sultanım. Gel bura, yakın gel. Aha, gelin bura. Bak bu dostlarım 4, 5, 6 yaşları var ha. Ama çok güzel bir Rex bize təqdim edəcəklər. Düzdür uşaqlar? Eşitmirəm. Bəli. Ama mən istərdim ki sehirli sözlərimin köməyi ilə siz rəqs eləyəsiniz. Yaxşı? Sehirli sözlərinizi deyirəm ama siz mənim arxamca qaçırsınız. Yaxşı? Birlikdə gedirik. Denizano, İldırmano, İldırmano, Denizano, İldırmano, Güm Gümano. Teşekkür ediyoruz bu güzel bağların çıkışına göre. Çok sağ olun dostlar. Ay çok güzel reksiydi. Yatmış güzel. Gel buraya.
Bak, bugün bizim konaklarımız dediğim gibi Air Rex grubunun üzvləridir ve tabii ki eğer bir Rex grubu bizim konağımızdırsa, demeli onların da mövzusu Rex'ler olsa daha yaxşı olan. Qoyurlar bizi Rex'lerimiz hakkında danışsınlar, Rex'in ümumiyyətlə faydaları hakkında danışsınlar, necə bilirsən? Düzdür, kapitan. Ve senin aran necədir Rex'den? Yaxşıdır. Bacarırsan? Bəli. Doğrudan? Hə. Elə isə, gəlsin bura, bax mənim bu dostum, gəl. Bam bara bam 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 bam. Görsən sən paltarına uyğun mikrofon gətirmişsin. Adın nədir sən? Sevda. Sevda, neçə yaşın var? 8. 8 yaşın var. Fida, Sevda. Fida nədir? Sevda. Sevda, bax bizə bir qədər bax rəqsin faydalarından istəyirəm danışasan. Rəqsin bizə bir çox faydaları vardır. Rəqs bizim bədən quruluşumuzun düzgün formalaşmasında, qamətimizin düzgün olmasında böyük rol oynayır. Aferin. Həm fiziki baxımından gözəl oluruq, həm də ritmimiz, həyat ritmimiz hər zaman yerində olur, hə? Belə gəzmirik, belə lənk, belə passiv, yox, belə dəşdirsə dəşdə aktiv oluruq, həyat dursa, küçədə dursa çox fəal oluruq, hə? Bəli. Və həm də fiziki baxımından çox gözəl oluruq, hə? Bəli. Çox gözəl. Gəlsin bura mənim baxma dostum. Bam bara bam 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 bam. Bam bam bam. Adın nədir sənin? Zəhra. Zəhra, neçə yaşın var? 8. Zəhra, bir qədər özün haqqında danış. Nə qədər müddət sən rəqsdən məşğul olursan? Niyə rəqsə yazıldın? Niyə rəqsi sevdin bu qədər? Zəhra, neçə yaşın var dedin? 8. 8 yaşın var. Neçə ildir rəqsdən məşğul olursan? 1 il yarım. Aha. Nə öyrənmişsən bax bu rəqsdə? Bir həyatında dəyişiklik oldu.